Nəsimi rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə şəhər baş polis idarəsinin əməkdaşı polis serjantı Qasım Aşbazovu öldürməyə cəhddə təqsirləndirilən Yunis Səfərovun barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Şəlalə Həsənovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Yunis Səfərovun həbs müddəti avqustun 3-nədək uzadılıb.